2021-ci il Yaponiya hökuməti xarici vətəndaşlara ordenlərin verilməsini qərarlaşdırıb. Təltif olunanlar arasında iki azərbaycanlı da var. Kanakanti Tepeşəkar Cüdo İdman Klubunun prezidenti Tərlan Həsənov və Cüdo üzrə Paralimpiya yığma komandasının keçmiş baş məşqçisi Əhməddin Rəcəbli Gümüş Şualı Gündoğar ordeni ilə mükafatlandırılıblar. Mərasimdə qeyd olunub ki, orden Yaponiya ilə dostluq əlaqələrinin inkişafında əvəzsiz xidmət göstərən xarici vətəndaşlara təqdim olunur. Ölkələrimiz arasında güclü dostluq əlaqələri var. Azərbaycanın müstəqilliyinin 30 illiyinin qeyd olunduğu bir vaxtda mükafatlandırma mərasiminin təşkili xüsusi əhəmiyyət kəsb edir. Mən bu 50 ili cüdoda birinci müəllimlərdən biriyəm, Əhməd müəllim kimi. Və zəhmətimiz bizim doğrudan da hədər deyil. Bizə dövlətimiz, prezidentimiz fikir verir, təsdiq edib bizim işimizi, bizim çempionlarımız dünyada məşhurdular. Mən hər iki ölkəmizə sülh əmin-amanlıq diləyirəm və bizim işimizə verdiyi qiymətə görə təşəkkür edərək bir məşqçi kimi söz verirəm ki, nə qədər canımda su var, öz bacarığımı, biliklərimi Azərbaycanda cüdonun inkişafına sərf edəcəyəm.